Salam dəyərli izləyicilər. Zəhmət olmasa videonu bəyənib fikirlərinizi yazın. Rəylərdə Xankəndi Azərbaycandır yazaq. O'Brien Əliyevlə görüşdü və bu sözlərindən imtina etdi. ABŞ Kongresində Azərbaycan əleyhinə çıxış edən dövlət katibinin Avropa və Avrasiya məsələləri üzrə köməkçisi James O'Brien'in Azərbaycana səfəri zamanı nələr söyləyəcəyi səbirsizliklə gözlənilirdi. Çünki James O'Brien Kongresdəki çıxışı ilə ABŞ-ın təhlükəsizlik maraqlarına zərbə vurmuşdu. Axaraz xəbər verir ki, bu barədə politoloq Elxan Şahinoğlu qeyd edib. O bildirib ki, Amerikalı diplomatın Azərbaycan əleyhinə çıxışından sonra Xarici İşlər Naziri Ceyhun Bayramov Vaşinqtonda erməni həmkarı Ararat Mirzoyanla görüşdən, rəsmi Bakı Vaşinqtonun Azərbaycanla Ermənistan arasında vasitəçiliyindən imtina etmişdi. Cənubi Qafqazın aparıcı dövləti olan Azərbaycanla əməkdaşlığa vurulan zərbə ABŞ-ın təhlükəsizlik maraqlarına zidd idi. Buna görə də dövlət katibi Antony Blinken Bakıya zəng edərək Prezident İlham Əliyevin James O'Brien'in Bakıda qəbulunu xahiş etdi. Görüşdən əvvəl Vaşinqtondan münasibətləri yumşaldacaq daha bir açıqlama gəldi. Dövlət Departamentin mətbuat katibi Matthew Miller, biz heç vaxt deməmişik ki, Azərbaycanla əlaqələrimizi davam etdirmək fikrində deyilik. Bu, bizim maraqlarımıza zidd olardı açıqlamasını səsləndirdi. Gözlənildiyi kimi, Bakıda James O'Brien ilə İlham Əliyev arasındakı görüşdə münasibətlərdəki müsbət məqamlar önə çəkildi. Birincisi, İlham Əliyev Azərbaycan ilə ABŞ arasında münasibətlərin zəngin tarifinin olduğunu, Azərbaycanın müstəqilliyi illərində müxtəlif sahələrdə əməkdaşlıq əlaqələrinin qurulduğunu, xüsusilə energetika sahəsində uğurlu əməkdaşlığın həyata keçirildiyini vurğuladı. İkincisi, İlham Əliyev Azərbaycanın suverenliyini tam şəkildə bərpa edəndən sonra sülhün bərqərar olunması üçün tarixi imkanlar yarandığını və ABŞ-ın yeni reallıqlar nəzərə alınaraq bu prosesə öz töhfəsini verə biləcəyini dedi. James O'Brien İlham Əliyevin sözlərini təsdiqlədi. Amerikalı diplomat ABŞ ilə Azərbaycan arasında əlaqələrin dərin köklərə malik olduğunu və ölkələrimizin yaxşı tərəfdaş olduqlarını vurğuladı. O da Azərbaycanın enerji resurslarının dünya bazarlarına çıxarılmasında ABŞ-ın rolundan danışdı. Amerikanın bölgədə sülh gündəliyini, Ermənistan ilə Azərbaycan arasında münasibətlərin normallaşmasını, sülh müqaviləsi üzrə danışıqları dəstəklədiyini deyən James O'Brien danışıqların Vaşinqtonda davam etdirilməsi üçün ABŞ-ın hazır olduğunu İlham Əliyevin diqqətinə çatdırdı. O, bundan başqa Trans-Xəzər Nəqliyyat Dəhlizi konsepsiyasının inkişafı, həmçinin Ermənistan ilə Azərbaycan arasında kommunikasiyaların açılması üzrə müzakirələrin davam etdirilməsinin ABŞ tərəfindən dəstəkləndiyi vurğuladı. Beləliklə, James O'Brien Kongresdəki sözlərindən imtina etdi. Politoloq vurğulayıb ki, bu azdır, Vaşinqton Azərbaycana verdiyi əhəmiyyətini siyasətində göstərməlidir. O'Brien və digər ABŞ rəsmiləri bundan sonra Azərbaycan əleyhinə fikirlər söyləmədikləri halda rəsmi Bakı Vaşinqtonun vasitəçiliyinə müsbət yanaşacaq və ABŞ paytaxtında görüşlər yenidən başlaya bilər. Sülh məramlıların çıxarılması ilə bağlı addım, Bakıdan mühüm razılıq, Polkovnik açıqladı. Rusiya sülh məramlılarının artıq Qarabağda qalmasına ehtiyac qalmayıb. Azərbaycan öz ərazisində həyata keçirdiyi son antiterror tədbirlərindən sonra sülh məramlıların faktiki olaraq görə biləcəyi bir iş yoxdur. Bu ilin sentyabrın 20-sindən sonra sülh məramlıların burada qalıb qalmayacağı məsələsi ətrafında müzakirələr daha da intensivləşib. Bunu Telegraf.com-a hərbi ekspert Polkovnik Üzeyir Cəfərov deyib. Artıq sülh məramlılar qərar gözləyir. Çünki onların bundan sonra ərazidə hansı fəaliyyətlə məşğul olacağı Azərbaycanla Rusiya arasındakı razılaşmadan asılıdır. Sözsüz ki, sülh məramlıların ərazidən çıxarılmaması müəyyən planlarla da izah olunur. Bunun nə dərəcədə həqiqətə uyğun olub-olmadığı dəqiqləşməlidir, deyə o qeyd edib. Polkovnik hesab edir ki, sülh məramlıların ərazidə qalması ilə bağlı səslənən fikirlər də birmənalı deyil. Bəziləri onların burada qalmasının ziyanlı olmadığını iddia edir. Amma bu fərqli bir prosesdir. Çünki sülh məramlıların əraziyə hansı missiya ilə gəlməsi aydın idi. İndi isə tamam başqa bir reallıq var, hətta sülh məramlıların Xankəndiyə, Laçına buraxılmaması ilə bağlı da informasiyalar yayılır, ona görə də bu məsələlərə qeyri-səmimi yanaşmaq doğru deyil. Üzeyir Cəfərov bildirir ki, sülh məramlıların Azərbaycan ordusu ilə bəzi postlar qurduğu və patrul xidməti həyata keçirdiyi barədə yayılan xəbərlər də prosesin tamam başqa müstəvidə inkişafını göstərir. Faktiki olaraq Rusiya-Ukrayna müharibəsi fonunda həmin hərbi bölmələrə böyük ehtiyac var, belə olan halda sülh məramlıların Qarabağda qalması məsələsi aydınlaşmalıdır.
Görünən odur ki, sülh məramlıların burada qalması ilə bağlı Azərbaycan tərəfindən müəyyən bir razılığın alınması gözləntisi var. Fransa Ermənistanı silahlandırır, ermənilər qorxuya düşüb, Azərbaycan ordusu İrəvana girəcək və Fransanın Ermənistana verdiyi 50 təkərli zirehli texnika qan dənizi yarada bilər. Paris isə ordumuzu tezliklə döyüşə tam hazır silahlanmış vəziyyətə gətirəcək və biz nəinki Bakıya, hətta İstanbula da hücum edə biləcəyik. Yeni Sabah az xəbər verir ki, bunu erməni hərbi ekspert Ayk Nahapetyan deyib. Yeri gəlmişkən, bu zirehli maşınları adi qumbara atanla sıradan çıxarmaq olar. İndi bu 50 maşın Ermənistana çatdırılıb və burada hamı dana sevinci ilə qışqırır. Baxın, baxın, Fransa 1-2 silah da göndərsə, Türkiyəni də alacağıq. Azərbaycan isə sakitliyə çağırır və cavab verir ki, əgər siz müharibə istəyirsinizsə, mən qabaqlayıcı tədbirlər görə bilərəm. Fransa Bakının bəyanatlarına və səmamızın tamamilə Azərbaycanın nəzarəti altında olmasına baxmayaraq, bizi silahlandırdığını təqlid edir. Paris həmçinin Ermənistana öz hərbi kəşfiyyatçılarını göndərmək arzusunu bildirir. Amma bu hərbçilərə Ermənistan və Rusiyanın birgə hava hücumundan müdafiə sistemini idarə etmək üçün avadanlıqların işlədiyi bütün xidmət sahələrinə girməyə icazə verilməli və təbii ki, NATO üzvü olan fransız zabitlər bu sistemdən istifadə etməlidir. Bütün bunları niyə deyirəm? Çünki bunların nəticəsində Rusiya və 102-ci hərbi baza Ermənistanı tərk edəcək. Bu, növbədən kənar parlament seçkisindən sonra baş verə bilər. Beləliklə, Rusiya regionu tərk edəcək və onunla bütün əlaqələr kəsiləcək. Bundan sonra Azərbaycan hərbi əməliyyata başlayacaq, tanklarla İrəvandakı hökumət binasına qədər gəlib Nikola deyəcək, çıx, ey rəzil qorxaq, indi baxarıq, o bildirib. İlk növbədə fransızların həyata keçirmək istədikləri auditdən başlamaq istəyirəm. Əgər audit aparsalar, bütün məlumatları tələb edəcəklər. Birincisi, Rusiyanın digər KTMT-yə üzv dövlətlərdə də müştərək hava hücumundan müdafiə sistemi var. Fransızlar bizə gəlib bu auditi aparsalar, o zaman biləcəklər ki, bu sistem başqa ölkələrdə necə işləyir. Çünki texniki parametrlər baxımından bu, eyni sistem və texnologiyadır, eyni məlumatlardır. Beləliklə, sistem ortaya çıxacaq. Axaraz xəbər verir ki, bunu Ermənistanın Luis Analitik Mərkəzinin rəhbəri Ayk Ayvazyan deyib. İkincisi, Fransa həqiqətən Ermənistanı silahlandırmaq istəyirsə, onu elə silahlandırsınlar ki, heç kimin bundan xəbəri olmasın. Tamamilə gizli şəkildə. Heç kim bilməməlidir ki, hansı silahlar, hansı sursatlar ötürülür. Hər şey gizli olmalıdır. Gürcüstandan gətirirlər və hamının bundan xəbəri var, indi bu hərəkətlər İrəvanın bəyanatlarına uyğun gəlmir. Çünki onlar davamlı olaraq deyirlər ki, biz bunu etməsək və ya sülh müqaviləsi imzalamasaq, Bakı hücum edə bilər. Yaxşı, bilirsən ki, Azərbaycan onların məntiqinə əsaslanaraq hücuma keçə bilər, o zaman bu PR kampaniyası nəyə lazımdır? Niyə biz faktiki olaraq Azərbaycanı buna təhrik edirik? Bakı deyir ki, siz Ermənistanı hərbiləşdirirsiniz, Əliyev də çox gözəl bilir ki, bu 50 zirehli texnikanın imkanları yoxdur və heç nə demək deyil. Qeyri-hərbi şəxs kimi bilirəm ki, 50 zirehli texnika heç nə demək deyil, amma Ermənistan elə PR aparır ki, güya onlar ballistik raketlər alıblar. İndi də Azərbaycan bundan istifadə edərək bəyan edir ki, Fransa Ermənistanı hərbiləşdirir, Ermənistan sülh istəmir və qisas almağa hazırlaşır. Bu o deməkdir ki, Fransa yeni müharibə axtarır, o bildirib.